Ya bak mən biri mənəm. Ondan sonra biri bax bu oğlandır. Bax bu dükan bu oğlanındır. O qonşunundur. Bax bu dükan mənimdir. Ən azı 20 min, 30 min, 40 min dəyərində yanlışı ziyan dəydi. Bax mallarımızda göz qalanıdır. Bax qardaş görürsünüz. Pajarını girə bilmədi alovdan. Dedi ki maşınım yanar. Girib söndürə bilmədi. Pajarını girib söndürə bilmədi. Biz də hamımız bankdan, ondan sonra nisiyə alırıq, yığıb gətiririk qardaş. Bura sataq dolanaq, hamısı kvartirat qalan adamlar, rayonlardan gəlib yaşayırıq. Dolanışı qvartından gəlmişik ki, qardaş, dolanaq. İndi burada yanan neçə dənə cəmi mağazadır? 5 dənə mağazindir, qardaş. 1, 2, 3, 4, 5 dənə mağazindir. Şəxsən, bax, bu mağazin mənimdir. Bax, oranı çəkin yanan malları. Ən azından... Sizi bildik, bak, geyim. Sizin rəsmi sənədiniz var, qardaş, bura sizə aiddir. Var, qardaşım, röyünüm var, kastım var, hər bir şeyim var, qardaşım. Baba, sənətim var, subutum var. Sizə kim baxır sizin bu işlərə? Bizim müdürümüz gəlir, müdürümüz buradadır. Bax, qardaş, bu röyünümdür mənim, qardaşım. Bu da pensiyonlu fondumdur, dövlətə pul ödəyirəm. Yəni, varımızdır. Bizim bazarın yanmağı, qardaş, o bazardan alov düşdü, pajarına girmədi ki, maşınımız yanar, girib söndürmədi. Biz də bax, belə ziyan çəkmişik, ziyanlıq deyək. Biz də dövlətimizdən, dövlətimizin rəhbərindən biz də bir vətəndaş kimi kömək istəyirik. Bizə dəyən ziyanı 5 dənə mağazindir, yəni ən azından 200 min dəyərində yəni ziyan deyək. Kafe də yanıbdır, kafenin üstü kafe yanıbdır. Yəni yuxarı alov, yuxarı yanıb. Yuxarıdan vurdu, kafe də yandı yəni. Biz dövlətdən, prinsipimizdən kömək istəyirik. İndi bir dənə bir şey soruşum, bəs o yanda olan nə qədər obyekti bilmirsiniz? Oranı deyə bilmirik, orada çoxdur obyektlər, onu deyə bilmərik. Biz onu çoxdur obyektlər. Yəni bizdə 5 dənə mağazımız yandı, bu mağazımız Bir də pajarını gəldirdi, suum yoxdur. Su vurmadı. Təzə başlamış olub dedi. Bir dəfə döndər bura vursun söndürə bilərlər. Yəni o da vurulmadı. Bax bir ancaq vəziyyətə düşüb belə hamı. İndi bir şey deyim də siz səhər biz özümüz də mətbuat nümayəndələri olaraq icra hökumətində görüşdə iştirak elədik. Orda müvafiq şəxslər bildirdilər ki, dövlət kompensasiya verəcək. Yəni siz icra hökumətinə müraciət eləmisinizmi? Yəni diqqətli sahibkarları başa düşdük. Biz bu gün günortadan sonra icra hökumətində olmalıyıq. Buradakı dövlət birimlərim İcra hökumətindən sözü danışıldı ki, yəni burada kənarda da yanan obyektlər buralar. O da deyib ki, ondan sonra onların nümayəndəsi gəlsin, onlar da qəbul edəcək. Bir də sözə görə bizim də çünki bu yanğın biz özümüzdən törəmirik ki, oradan keçdi yanğın. Həmin yerdən gəlmişik. Biz də bizim yaralı adamı, mağazı olan adamı orada. Sözüm deyirək, yaralanmışam bir il burada, sonra bir Türkiyədə, sonra Amerika Birləşmiş Ştatlarında. 3 dəfə məndə beyin əməliyyatı olmuş adamam mən. Məndə indi mağazı olunan mağazı pulum buradan çıxardım. Allah kömək olsun. Diqqasın rəhbərinə müraciət eləmişsiniz, xidmətləri var. Rəhbərlik tapırıq, kimisə tapırıq ki, burdan müraciət edir. Bir boş bina var, ona baxırıq. Harada tapaq biz onları? Əvvəlcə heç görə bilmirik ki, burdan rəhbəri. Polisi tökürlər bura, qoymurlar. Baxaq, qardaşım, girək, deyək, dərdimizi kimə deyək? Rəhbərlik tapaq deyək, ay rəhbərlik. Bizim də obyektimiz yanıb.
biz də yanmışıq. Biz bura indi özünüz gördünüz ki, nə zulümlə keçdik, nə əziyyətlə. Heç kim buradan heç kimə çıxarda bilmədi. Bax, bu obyektin yazı boğulandı. Və yaxud da söylədiyim kimi... Bir dənə oranın yanmağına görə, onların qeyri-qanuni yeri navesə görə keçdi. Bax, boğulandı bura. İşlədən oğlan budur, buranı burada. 40 min yanında bu tükandı. 40 min manatlıq mal təkcə bunda yandı burada. Heç gəlin maraqlanan yoxdur. Geri gələndə orada bir kvadratın 200-300-ə verirlərdi. 10 ilə yaxın da ora fəaliyyət göstərdi. Neçə ildir yığırlardı oranın arendası. Gəlib indi kömək eləsin. Sizə görə biz niyə getməliyik? O çıxıb piyada yolunda tikib. O piyada yolunda tikib. Fikir verin. Fikir verin piyada yolu tikib. Bu boyda artırılma olmasa bura keçməyəcəkdir. Kesib də üstünə məhəbbət altına torba buraxıblar. Ayaqlara baxın, piyada yolda kesib. Göstərin, göstərin. Gəlin, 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 gəlin. Bir dəqiqə, gəlin, gəlin, gəlin. Bunların bir dəqiqə, iki dəqiqə obyektləri. Burada bir obyekt var, yoldan 14-15 metr o tərəfə. Həmin obyekt alınmışdır. Onu əsas gətirir, o obyekti sökdülər, gedir, gəlib yola qədər dişini tapar. Bu yola qədər yaxınlaşma getdiyinə görə də bu obyekt yandı da. Yoldan bir 14 metr o tərəfə olsaydı, bu da obyekt yanmazdı da burada belə. Vaxtında bax buranın tikinti şəhərində siz etiraz bildirdinizmi ki, səkən gəlib? Bəli, bildirdik, etiraza baxan olmadı. Keçin o biri tərəfdən keçin, hələ bir metr yarımda yola çıxıblar, maşın yoluna çıxıblar. O biri tərəfdən çəkiliş yaparın, maşın yoluna gəlib qoyublar, yəni maqazinə maşın yolda çıxıblar. İndi kim idi adamı, hansı güclü adamı idi, nə idi bilmirik, davam edibdir də belən şeylər. Görünür, görün, baxın, görün, insan yol qalmayıb. İnsan gedişi üçün yol qalmayıb burada. Düz maşının yoluna çıxıblar. Görürsünüz, dirəklər düz maşının yolunda. O ya bu qədər yaxınlıq olmasaydı burada yanğın keçməzdi, burada bizim obyekt yanmazdı burada. İndi nətər ödəyək, haradan çıxardaq, fəliyə gedirək, bilmirik ki, sığorta ilə nətər olacaq işimiz. Bugün istə görsəcəksiniz, gün ortadan sonra getməliyik güzəl hakimiyyətinə. Bir də müəllim, bu diqlası başa düşdük. Sizin özünüzün sığortası var idi mi? Bizdə yuxarı mərtəbədə olmuyor sığorta, amma aşağı mərtəbədə sığorta var idi. Amma çox az məbləğdə olub da, bu dəyən ziyanın yarısından da az olur. Müraciət eləmişsiniz sığorta ilə? Gəlib daşınmaz əmlakı yazdılar, indi hal-hazırda dedilər bir 10 dəqiqə gəlirlər daşınan əmlakı yazmağa. Az sığortadır da burada. Yəni ondan sonra qiymətləndirmə olacaq? Ondan sonra qiymətləndirmə gedəcək, görək nətər qiymətləndirmə qaydılar. Görək onu, amma o ödəməcək, oradan ödəmək biz nə təşkilatı sonra bu obyektdə bərpa eləmək var. Bu cəmi 5 nəfərdən ümumi məbləğ nə qədərdir? Buradan vuran alov düz kənardan o ikinci mərtəbənin krişasında yandırdı. 5 nəfər aşağıda mağazan. Axsaqqal, 5 nəfər ümumilikdə kafe ilə bir yerdə nə qədər ziyan olar? Sizin hesablamanızda 200 minə qədər ziyan vurulur. Uçağımızda 200 minə qədər ziyan vurulur. 200 min manata qədər ziyan var. O nətərində çıxardacaq, neyəcək, hardan tapacaq ki, o bərpa edəyək bilmirik, gözünüzə qalmış bilmirik. Hələ bu oğlan var ki, burada 22 min biniyə borcu var. Bu 40 minlik malı yanıb, indi götürdü, yaxınızı göstərdiyimiz yer. Biniyə 22 min borcu var, o borcu hardan aparacaq, hardan qaytaracaq, nətər olacaq bilmirik. Belə bir vəziyyətdə qalmışıq. Biz də olan məlumata görə, indi olan məlumata görə, icra başçı prezidentlə görüşüb. Bəli, müşavirədə görüşüb, prezidentlə göstəriş verib ki, yəni son qəpiyinə qədər hamı pul ödənsin. Sizlər də daxilsiniz ora? İndi biz gedirik də daxil olunca elmək üçün ki, qardaş, buna görə bizim obyekt yanıb. Deyildi, bilmirik, iqlası deyib, amma deyil, bütün ziyan dəyənlərə son qəpiyinə qədər. Yəni sizi özləri çağırıblar, yoxsa siz müraciət etmişsiniz onlara? Müraciət etmişik, dəvət ediblər indi gedəcək görüşməyə. Tamam. Bəli, ki biz bundan diqlasın yanığını bizim obyektə keçib da. İnşallah sizi də deyirlər. Gedir, gedir, gedir. Yaxşı, gedir. Oğlu, gəlin, gəlin. Gəlin, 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 gəlin, gəlin.